Şəhərin tam mərkəzində, İnqilabda qanuni üç otaqlı mənzil əldə etmək istəyirsinizsə, bu videonu sona qədər izləyin. Salam dəyərli izləyicilər. Mənzilimiz yeni tikilərdən birində yerləşir. Orta mərtəbədir və qanuni üç otaqlı mənzildir. Ən əsası təmirdən yeni çıxıbdır və müasir üslubda təmir olunubdur. Hal-hazırda giriş hol hissəsini göstərirəm sizə. Mənzilimiz 4-cü mərtəbədə yerləşir. Sahəsi 123 kvadrat metrdir və ümumi görüntü. Bina tam yaşayışlıdır. Binanın kupçası var. Mənzilə kupça alınmayıbdır. İstəsəz kupçanla da satıla bilər. Və ümumi hol hissəsi bütün otaqların girişi ayrı-ayrılıqdadır. Hol hissə, hamam sanitar qovşaqları, mətbəx istipoldur. Tam göstərirəm sizə. Giriş qapısı və keçək mənzilin qonaq otağına təqdimatı davam edək. Mənzilimizin çox geniş qonaq otağı var. Bir daha qeyd edirəm, təmir tam müasir üslubdadır. Hər otaqda kondisioner quraşdırılıbdır. Və tam görüntü. İstilik sistemi kombidir, qaz, su, işıq daimidir, bina kupçalıdır, mənzilin sənədi müqavilədir. Qiymətini sonda deyəcəm, sona qədər izləyin videonu. Və ümumi görüntü və qonaq otağından, mətbəxdən balkona çıxışımız var. İndi göstərəcəm sizə. Və mənzilimizin mətbəx hissəsi, geniş mətbəximiz var. Proyekt çox gözəldir və mənzilin təmirində açıq aboylardan, açıq rənglərdən istifadə olunduğu üçün çox gözəl görsənir və mənzil çox genişdir. Mətbəx hissəmiz ümumi görüntüsü və buradan da birbaşa balkona çıxışımız var. Yeri istipoldur, həm də mətbəx istipoldur və keçək yataq otaqlarını sizə təqdim edeyim. Mənzilimizin birinci yataq otağı, ümumi görüntüsü, bütün otaqlarda lüstrlar quraşdırılıbdır, kondisioner var. Yalnız öz əşyalarınızı yığıb bu mənzildə yaşaya bilərsiniz. Əlavə orada dolab üçün yerimiz var. Ümumi görüntü və mənzilimizin ümumi hamam sanitar qovşağı və ikinci yataq otağımız. İkinci geniş yataq otağımız və qeyd edeyim ki, bu yataq otağının daxilində hamam sanitar qovşağı mövcuddur, təqdim eləyəcəm. Burada da kondisioner mövcuddur və ümumi görüntüsü və daxildə olan hamam sanitar qovşaq ümumi görüntüsü. Dəyərli izləyicilər, mənzilimiz Nəsimi rayonunda, Nəsib bəy Yusifbəyli küçəsində, Köhnə Tibb Universitetinin yaxınlığında yerləşən və tam yaxınlıqda Semaşka var. 16 mərtəbə binanın 4-cü mərtəbəsindədir. Sahəsi 123 kvadrat metrdir. Qanuni üç otaqlı mənzildir. Orta mərtəbədədir. Təmirdən yeni çıxıbdır, yaşayış olmayıbdır. Bina kupçalıdır. Mənzilin sənədi müqavilədir. Qazı suyu işığı daimi, istilik sistemi kombidir və bu mənzilimizin başlanğıc qiyməti 398 min manatdır. Real alıcıya qiymətdə endirim olacaq. Əlavə nə sualınız olsa zəng eləyin, tam məlumat verək və mənzili sizə təqdim edək. Gəlin, baxın, bu gözəllikdə mənzilə sahib olun. Sağ olun.